Bugün ikinci gündür. Dua eləyəcəm. Səhər 10-dur, saat 10-dur səhər-səhər. Bu dualarımı eşidənlər, işdə olanlar da eşidir, inşallah amin deyin. Evdə olanlar da eşidir, inşallah amin deyin. Dualar edirəm. Allah səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. Səhər-səhər gedirlər iş dalıncan. Allah onların ruhusun bərəkətin bol eylə, işlərin gözəl eylə. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə. Xəstəxanada olanlarımız var, xəstələr var, evdə xəstələr var. Allah səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. O xəstələrimizə tezi ilə şifa ver. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. İlahi borcu olanlar var. Borc içində deyir ki, mən borcumu necə qaytaracam? İlahi narahat olanlar var. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. Onların borcun tez zamanda qaytar. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə. İşsiz qardaşlarımız var, iş tapa bilmir. İlahi onlara gözəl, halal, ruzu, bərəkət yetir. İlahi səni an verirəm İmam Hüseyn ağanın hörmətinə. Bütün küsənləri bir-birinə barışdır. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. Körpələri özün pənahında saxla. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, cavanlarımızı qoru. İlahi səni an verirəm İmam Hüseyn ağanın hörmətinə, yaşlılarımızı qoru. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə, hörmətinə. Bütün əsgərlərimizi, səngərdə olan əsgərlərimizi, soyuqda xidmət edirlər əsgərlərimizi özün pənahında saxla, özün onları qoru. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, qazilərimizə şifa ver. İlahi səni an verirəm İmam Hüseyn ağanın hörmətinə, şəhidlərimizi rəhmət elə, ailələrinə səbir elə. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, qəribdə olanlarımız var, ruzu dalıncan gediblər. İlahi qəribdə olanlarımızı İmam Hüseyn ağanın hörmətinə pənahında saxla, bərəkətin bol eylə. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, bütün dualarımızı, ibadətlərimizi qəbul elə. Allah səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. Dustaqlar var. İlahi onları ailələrinə, uşaqlarına qovuşdur tez zamanda. İlahi səni an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. Mənim bu dualarımı eşidirlər, amin deyirlər. Allah onları dünya və axirətdə İmam Hüseyn ağı ilə məşhur elə. İlahi amin.